Noyabrın 16-sında Yeni Azərbaycan Partiyasının Mərkəzi Aparatında Veteranlar Şurasının təşkilatçılığı ilə partiyanın yaradılmasının 29-cu il dönümünə həsr olunan Xalqın İnamının və Etibarının Təcəssümü adlı konferans keçirilib. YAP Veteranlar Şurasının üzvləri, partiyanın Bakı şəhər üzrə rayon təşkilatlarının, eləcə də Abşeron rayon və Sumqayıt şəhər təşkilatlarının fəallarının iştirak etdiyi tədbirdə partiyanın qurucusu Ulu Öndər Heydər Əliyevin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Sonra Yeni Azərbaycan Partiyasının fəaliyyətindən bəhs edən video çarx nümayiş olunub. Bu ağır dövrdə prezidentli etməyimi bütün o dövrlərin hamısından şərəfli, hamısından qiymətli zəmidir. Konferansda çıxış edən YAP Veteranlar Şurasının sədri, partiyanın idarə heyətinin üzvü Arif Rəhimzadə, hazırda 760 min nəfərdən çox üzvü olan partiyanın ötən 29 ildə şərəfli yol keçdiyini diqqətə çatdırıb. Azərbaycan tarixində Yeni Azərbaycan Partiyası qədər böyük, güclü partiya olmadığını deyən Arif Rəhimzadənin sözlərinə görə, partiya Azərbaycanın ən güclü siyasi təşkilatı olmaqla ölkəmizin ictimai-siyasi həyatında fəal rol oynayır. Partiyanın xalqın Ulu Öndər Heydər Əliyevə böyük inamı fonunda qısa müddətdə təşkilatlandığını və ölkənin ən nüfuzlu siyasi qüvvəsinə çevrildiyini söyləyən YAP Veteranlar Şurasının üzvü Şəmsəddin Xanbabayev ötən il YAP-ın 7-ci qurultayında qəbul olunan qərarların və partiyada həyata keçirilən islahatların əhəmiyyətini vurğulayıb. YAP Veteranlar Şurasının üzvü Profesor Ədalət Fərəcov da partiyanın yaranma tarixindən keçdiyi inkişaf yolundan bəhs edib. Partiya sədri Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin güclü dövlətə çevrildiyini deyən Ədalət Fərəcov, ölkə başçısının Qarabağın işğaldan azad olunması ilə ata vəsiyyətinin yerinə yetirdiyinə diqqət çəkib. YAP Veteranlar Şurasının üzvü Profesör Sudeyev İmamverdiyevin fikrincə, partiyanın yaradılması müstəqil Azərbaycan dövlətinin formalaşması prosesinə ciddi təsir göstərdi. Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının üzvü Profesör Şahlar Əsgərov da çıxışında 91 ziyalının Ulu Öndər Heydər Əliyevə müraciətinin əhəmiyyətindən bəhs edib. O, həmçinin Naxçıvanda partiyanın təsis konferansı ilə bağlı faktları diqqətə çatdırıb. Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının digər üzvləri Xeyrəddin Qoca və Tahir Məmmədov da partiyanın keçdiyi inkişaf yolundan, dövlətin güclənməsi prosesindəki rolundan söhbət açıb. Sonra tədbir diskussiya şəraitində davam edib, gənclərin sualları cavablandırılıb.